Tale ilə gətirdi ki, 2016-cı ildə müəyyən səbəblərə görə mən Akademik Milli Dram Teatrından kənarlaşdırılanda bu xəbəri Fuad müəllim eşidəndə və telefon açdı mənə və dedi ki, əgər səni teatrdan çıxartsalar, mən özüm də teatrdan çıxacağım. Elə də oldu, mən teatrdan oktyabrın 5-i öz ərzəmi yazıb kənarlaşdım. Və oktyabrın 28-i Fuad müəllimin sonuncu tamaşasıydı və sonuncu tamaşasını oynayıb, o da həmin Akademik Milli Dram Teatrından uzaqlaşdı, kənarlaşdı. Sonra bizim yenə də görüşürdük, söhbət eləyirdik. Artıq Fuad müəllimin səhhətində xəstəlik aşkar olunmuşdu, səhhəti yaxşı deyildi. Mən o zamanlar ikinci pərdə filminə çəkildim və filmin linkini Fuad müəllimə göndərdim ki, evdə baxa bilsin, çünki evdən çıxmırdı bayram. Filmə baxandan sonra mənim indiyə qədər yadımdadır ki, mən serialın çəkilişinə görə saray tərəfdə, hansısa tərəfdə çəkilişdə dəqiq yadımdadır. Zəng gəldi və mən telefonu götürdüm. O zaman Fuad müəllimin səsi biraz batmışdı. Belə bir söz dedi mənə, dedi ki, mən filmə baxdım və zəng elədim sənə çox sağ ol deyəm. Çox sağ ol ona görə deyəm ki, sən bu camiyəyə ispat elədin ki, mən sənə görə hədər yerə işdən çıxmamışam. Bunu mənə deyəndə mən cavab verə bilmirdim və o, məsələ o, mənim ağlamağım məsələ məni tərifə görə, falana görə deyildi. Yəni, mən artıq bilirdim ki, 5 gün, 10 gün, 15 gün Fuad müəllim kimi bir insan aramızdan gedir. Mən sadəcə buna görə yəni, ağlamağımın səbəbi buydu. Mən düşünürəm ki, Azərbaycanda yetişən hər bir aktyorun stolüstü kitabı məhz Fuad Poladov olmalıdır.